Ağsan Baklar ölkəsi kitabından qaldığımız yerdən davam edirik. 179-cu səhifə. Sən həmişə olduğu kimi məşərlisən, yalançı ruh. İşıqlı ruh da öz növbəsində gülüb dedi. Ey mənim baraşmaz düşmənim, sənin özünə məxsus məkrli mantiğin var. Sən əyri güzgü kimi sən, hər şeyi əyri göstərirsən. Bu əyri güzgü ilə nə qədər adamı aldatmışsan? Xeyirxah, təbiətli, nəşə oğlan və qızı bu əyri güzgüyə ümidsizliyə salmısan. Nə qədər insanın inancını intihar həddinə çatdırmısan? Onların insanlığa, insanlara, həyat müklüyünə və gözəlliyinə inamını öz əlləri ilə öldürməsinə təhrik edib, həqiqətin və xeyrin gücünü gücünə inamdan məhrum etmisən. Onlar həyatın qurucuları, yaradıcıları ola bilərdilər. Ancaq sən gəldin və onların yolunu xarabalar sarı yönətdimsən. Görürsən? Görür, görürsən. Qalər ruhu dəttə dolu bir sevinclə çökrə. Özün etiraf etsən, mən səni yaradıcı qurucu adana öz xarabalıqlarına yönələdə bilirəm. Demə, səndən güclüyəm mən. Sənin üçün tiktiklərini uçuraram. 100 ay kanal ruhu, tikləq saat ediləndə. Özü bir yığınından ibarət sözünün tozunu havaya qaldırıb mənim gözümü tutmağa çalışmır. Bütün bunlar hamısı bir demagoq, çıtları aldatmağa alışmış birinin yalanlarıdır. Uzun müddət sakitcə yanıb, karanlıq fəlan haqqında dediklərini dinlədim. Danışmağına mane olmadım. İndi isə mən sadə ələklilik ağlandırdığım fəlsəfəm barədə dediklərimi məsəl ona deqqulaq az. Mən sənin gücünü inkar etmirəm. Bununla bağlı özümü və arxamca çağırdığım insanları aldatmıram. Sənin böyük və rəngarək gücün, daha dəqiq desək, güclərim var. Sən demiş. Bir daha deyirəm. Sən gənc idealistlərin əqədəsini öldürmüsən. Bu halsaq əməlinə bu gündə davam edirsə. Ancaq onları gücünün yenəlməzliyi üzbatından öldürməmsən. Səbəb sadədir. Sənin qurbanları, qurbanların gənc olduqlarından, onların ağılı yetkinləşməyib, mantiqləri zəyifdir. Sə mənim barışmaz düşmənim, vaxtlarda təhlükəli rəqibim özünü kart oyunundakı şulerlər kimi aparırsa, sənin mənədiq nəgərlərini açıq vəcrlərinə yanaşıldığı kimi yanaşmaq lazımdır. Yoxsa fırıldaq bir gedişlə oyunu aparacaq. İşıqlı ruhdur. Onda deməli səncə dahlılar, skeptiklər və pesimistlər şulerdir, kütlələr isə gəlirlər. Şərh ruhu getdi. Deməli Volt, Rablər də bir və qədim mütəfəkkirlər Petronu və Lucresi də həmsə Sokratın gözləri vələri olan Korkias Västofham və müasirliyi apardı və Schopenhauer-də üçüncü demoqoqlar çütünə alınanlar və üçüncü şolyerləri olublar eləmi? Bədväx sadələf, siz hamınız beləcə sadə bir xeyxanın xidmətində dayanımsınız. Etiraz etmək əvəzinə yalnız söyməyi bacarırsınız. Balaca uşaqlar bir-birinə daş palçıq topu atan kimi siz də rəqibinizin üzərinə təkkiz rəqəblər yağdırırsınız. Bilirsənmi, səninlə bu hafsə etmək hətta xoşa gəlinməlidir. İşi klorofu yenə də gülərək dedi. Düşüncə və sözləri heyrat ayırmız məharətlə qılıç kimi oynada bilirsən. Çox ıı, ustalıq və çevikliklə kart tuta bilirsən. Şöyləlikdə demək olar dahi sən. Nə demək istəyirsən? Qaranlıq ruh təcrivə doruşdu. Bax, bu artıq zəifliyindən xəbər verir. Qox cavab verdi. Yəni danışdığısa, kartları qırpırdığını bilirsən, ancaq özün qamazlığa vurursa. Yenə də təkrarlayır. Mən bütün hallarda səndən güclüyəm. Sadıradığın insanları öz səninə çəkmə aqlı deyilsən. Qədim Yunanistan skeptiklərini səndən pis bilmirəm. Fiestlər, Gorgias, Prodik və Protaqor haqqında yetərli bilirəm. Qədim Roman Lucrezi və Petronius kimi skeptiklərə də yaxşı bəram. Arabiyəni də, Siftdə də. Voltaire də, Filip Descartes da onun əsas prinsipi omnia dubitandi sunt. Hər şeydən şübhələnmək lazımdır. Varada da bilirəm səmə görürsən, görürsən, görürsən. Şübhələnmək əsaslısızdır. Gərək hər şeydən şübhələnəsən. Həç, heç nəyə inanmayasən. Deməli, həqiqət yoxdur. Şübhə doğurmayın, heç nə yoxdur. Şər ruhu yendisini qaldırdı.